bu uşaqların da bizim də uşaqların dediyinə görə bu Rusiya yeni silahını Xəzər dənizində elə həmin vaxtda Rəşadın uçduğu vaxtda sınaqdan keçirirdi. Böyük ehtimalla da elə Rəşad bizim o təyyarələrin üstündə idi. Bəlkə çünki biz həmin vaxtda təlim uçuşları edirdi, gecə təlim uçuşları. Bu sistemi, ümumiyyətlə sistemi bağlamaq deyilən bir şey yoxdur. O sistem avtonomdur, təyyarələr də avtonomdur. Yəni o bu qərb təyyarələri kimi Rusiyada o sistem yoxdur. Çujo sistemindən başqa, yəni aşağı ilə əlaqəyə keçə biləcək elə bir sistem yoxdur. Yəni ki, Rusiya onu bağlasın, bloklasın, kənardan idarə eləsin. Yeni nəsil təyyarələrdə bəlkə də var. Rəşadın uçduğu MiG-29-lardır, MiG-29-lar sovet təyyarələrdir. O dərəcədə güclü elektronikası da yoxdur. Yəni bunlar 4-cü sinif təyyarələrdir. Bunlar 4 plus gedir də. MiG-35-lər 4 plusdur. Bu MiG-29-un bir üstüdür. 35-də MiG-35-lər. Prosto orada əlavə elektronika var və o da 4.5 sinif sayılır. Amma bizdəkilər MiG-29-lardır, onlarda yoxdur elə bir şey. Amma radarı, rusların keçirdiyi sınaq radar sistemini, ümumiyyətlə radar sistemini sıradan çıxardı. Təyyarə avtonom olduğuna görə özünün öz radar sistemi var. Buraya daxildir o kursu təyin edən radarlar, burada daxildir müşahidə edən radarlar, təyyarənin özünün avtonom olması üçün. Rusiyada həmin vaxtı həmin radarları sıradan çıxarıb. Onda da pilot kör olur. Nə hündürlüyü görə bilirsən, orientirovka yoxdur, gecədir. Gündüz olanda orientir götürmək olur. Hansısa bir obyektə orientir götürsən, ona uyğunda hərəkət edirsən. Yəni, böyük ehtimalla budur. Çünki təyyarə hop kim girib ki, suyun içinə, yəni parçalanmaq zadda elə bir gücdə yoxdur. Bu da ona dəlalət edir ki, orientirovkanı itiribdir pilot.